Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə qırılmayan, pambıq kimi yumuşaq, çox ləzzətli Qozlu, cəmli ruletin hazırlanmasını paylaşacağam. İnşallah ki bəyənərsiz. Əvvəlcə 5 ədəd yumurtanı ağıyla sarısından ayırıram. Ağına bir qədər 1 çimlikdə belə duz əlavə edirəm və mikserlə yaxşı-yaxşı çalıram. Və yumurtanın ağının hazır olub-olmadığını necə biləcəyi? Yumurtanın ağının qabını belə tərk çevirəndə gördüz ki, heç nə tökülmür, axıntı yoxdur. Demək ki, ideal şəkildə ağı hazırdır və daha sonra bir stəkan, yəni 200 millili stəkanla bir şəkər tozunun tam yarısını yumurtanın ağına, tam yarısını isə yumurtanın sarısı üçün saxlayıram. Yumurtanın ağına şəkər tozunu əlavə edib mikserlə yaxşı-yaxşı çalıram, tam ə, ə, şəkər əriyənə qədər. Və daha sonra Yumurtanın sarısının üzərinə qalan şəkər tozunu əlavə edib, tam ağarana qədər mikserlə çalmaq lazımdır və daha sonra yumurtanın sarısına 5 çay qaşığı süd əlavə edirəm ki, ə, daha xəfif olsun ə, ruletimiz. Və daha sonra yumurtanın sarısı, yəni qarışımını ağının içərisinə yavaş-yavaş əlavə edərək qarışdırıram. Ən ən sonda bir stəkan unu ələkdən keçirdirəm. Un mütləq ələkdən keçməli ki, rulet daha yumşaq olsun. Üzərinə bir paket qabartma tozu, bir paket vanilini əlavə edirəm və 2 xörək qaşığı da kakao əlavə edib ə yaxşı yaxşı qatışdırıram, amma qatışdırmaq eyni istiqamətdə və altdan yuxarıya doğru qatışdırmaq lazımdır ki, yumurtanın köpüy sönməsin. Və daha sonra fərqa sərilmiş 32 diametrli olan soba listinə hər tərəfinə eyni bərabərlikdə yayıram, çırpıram soba listini ki, qabarcıqlar yaransın və əvvəlcədən qızdırılmış 200 dərəcəli sobada altı rejimdə 6 dəqiqə ərzində bişirirəm bişib-bişmədiyini taxta çöpləyi yoxlayıram və daha sonra baxın bu şəkildə çay dəsmalına bükərək soyumasını gözləyirəm. Əks halda içərisi, belə deyim də, çiy olacaq, linç olacaq. Və bir 10 dəqiqədən sonra artıq soyuyur və çay dəsmalından açaraq mən incir cəmi əlavə elədim. Çox tatlı və çox ləzzətli olur. Siz incir cəmini belə deyim də istədiyiniz kimi də əvəz edə bilərsiniz və üzərinə qovrulub xırdalanmış qoz ləpəsi əlavə etdim. Ondan sonra rulet şəklində büktüm, üzərinə zövqə görə qlazur gəzdirdim, şokolad yəni, ərintisi gəzdirdim və içərisinə vurduğum qoz ləpəsindən üzərinə də əlavə etdim və budur ruletim artıq hazırdır. Çox ləzzətli, yumuşaq, dadlı. İnanın ki, bu ruleti tək elə oğlum otursa yeyib bitirəcəkdi. Bu qədər. Bu qədər. Göz açınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzi bərəkətli etsin. Heç kimin gözü, heç kim qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Videolarımı bəyəndinizsə, like edərək kanalıma çox böyük dəstək olmuş olarsınız. Şəhərlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.